Hər kəsə salam, TV Show Magazin kanalımıza xoş gəldiniz. Rəqsanə İsmailova Pərviz Bülbülənin oğlunun kiçik toyunda məşhur xeyriyyəçi Hacı Nuranla birlikdə video yayımlayıb. Həmin video izləyicilərinin marağına səbəb olub, biz də videonu sizlərə təqdim edirik. Siz də kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və gözəl şəhərlərinizi yazmağı unutmayın. İddialar çıxamadı. Hələ bu qədər tanınmırdım. 2000-ci illər, 2000-ci illər. Space kanalı. Bəli, yardımlar O dostluq yaşayır, əsas odur. Yəni, illər.